Ötən gün Rusiyada məşhurlaşan Azərbaycanlı bloger Hüseyn Həsənov Bakıda izləyicilər ilə görüşüb. İri ticaret mərkəzlərinin birində baş tutan görüşdə böyük izdiham yaşanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Unikala bildirilib ki, pandemiya ilə əlaqədar tətbiq olunmuş qaydaların pozulması ilə müşahidə olunan tədbir zamanı qeydə alınan video görüntülərdə bir nəfərin kəmər ilə səhnəyə vurması da əks olunur. Həmişə müəyyən edilərək saxlanılır. Bakı şəhər sakini olan Arif İbrahimov izahatında bildirir ki, o kəməri insanlara deyil, yalnız səhnəyə vurub. Buna baxmayaraq, Arif İbrahimov inzibati qaydada 15 sutka həbs olunub. Hazırda hadisənin baş verdiyi obyektin məsul şəxslərə barədə araşdırmalar aparılır və nəticəsinə asılı olaraq müvafiq tədbirlər görüləcəkdir.